Yoldaşlar, hər vaxtınız xeyir. Böyük ehtimalla son iyun qəbulunda hamını maraqlandıran, ən çox maraqlandıran sual bu idi və mən birinci sizə sualın məğzini izah eləmək istəyirəm. Sonra isə asan yolunu demək istəyirəm. Bu sual böyük ehtimalla iyul, avqust, sentyabr imtahanlarında da tətbiq edilə bilər. Deyir, oyun zərlərinin qarşı üzlərindəki xalların cəmi 7-yə bərabərdir. Yəni demək istəyir ki, kubun 1 ilə 6 nömrəli üzləri qarşılıqlıdır. 2 ilə 5, 3 ilə də 4. Yoldaşlar, deyir 3 dənə kubu üst-üstə qoymuşuq. Amma üst-üstə qoyduğumuz kubların bir-birinə yapışan üzləri eyni rəqəmdir. Və deyir, hansı mümkün görünüşdür, hansı ola bilər? Və məsələn, belə təsəvvür edin. Bu kubub sizə baxır və 1-dir də burada, düzdürmü? Deməli, bunun arxaya baxan üzü nə olacaq? 6 qarşılıqlısı, düzdürmü? Və təsəvvür edin, əgər bu 1 nömrəli sizə baxan kubun aşağıdakı üzü, yəni bu birisinə yapışmış üzü 2 olarsa, ikinci kubun mənə baxan üzü də 2 ola bilməz axı. Düz deyil. Deməli, bu aşağıya baxan üz 6 ola bilməz. 6 arxadadır, arxaya baxır. 2 də ola bilməz. Əgər 2 olacaqsa, belə çıxır ki, aşağıdakı ikinci kubun həm mənə baxan üzü 2-dir, həm də yuxarı baxan üzü 2-dir. Onda belə çıxır ki, heç 5 də ola bilməz. Niyə? Çünki bura 5 olsa, onda bu kubun yuxarı üzü 5-dirsə, aşağıya baxan üzü 2 olmalıdır. Onda belə çıxır ki, bu kubun yenə 2 dənə üzü 2-dir. Absurddur, ola bilməz. Yaxşı yoldaşlar, bax gəl belə düşünək. Düşünək ki, bu 1 nömrəli bir dənə nöqtəsi olan kubun aşağıya baxan üzü, yəni aşağıda olan, bax bu təsəvvürünüz üçün çəkirəm, burada olan üzünün nömrəsi 3-dür. Əgər onun üzü 3-dürsə, onda ikinci kubun yuxarı üzü 3-dürsə, aşağı üzü də 3-ün qarşılıqlısı nədir? 4. 4 olmalıdır. Onda belə çıxır ki, bu kubun da aşağı üzü, daha doğrusu yuxarı üzü 4 olmalıdır. Buradakı üz 4 olmalıdır da belə çıxır. Ola bilməz axı. Üçüncü kubun 3 nömrəli üzünün qarşısında duran üz 4-dürsə, yuxarı baxan üz də 4 ola bilməz axı. 4 ola bilmir, 3 ola bilmir, 2 ola bilmir, 6 ola bilmir, 1 də ola bilmir. Deməli, A variantı düz cavab deyil. Mən indi bunu daha dərindən başa düşməyiniz üçün ikinci nümunəni də izah edirəm. Və daha sonra asan yolunu deyirəm. İmtahanda 5 saniyə bu sual tapacaqsınız. Çox şişirtməyim, 10 saniyə də ola bilər. A düz cavab olmadı. İndi məsələn, baxaq C-yə. Bax, yoldaşlar. Yenə də buranı təsəvvür edin ki, bura kublar çəkirəm sizin üçün ki, təsəvvür eləyəsiniz. Bunun da aşağı üzü var da təsəvvür edirsiniz. Hə? Mən burada da eynən. Bax, bu 1-dirsə, altdakı üz bura 6 ola bilməz. Çünki 6 arxaya baxan tərəfdir. 1-in qarşılıqlısı 6-dır axı. Deməli 6 ola bilməz. Bura 2 də ola bilməz. Niyə? Çünki o 2 olsa, bu da 2, bu da 2 olmur axı. Bir kubda 2 dənə 2 olmur. Deməli 2 də ola bilməz. 2 ola bilmirsə 5 də ola bilməz. Bilirsiniz niyə? Çünki bura 5 olsa, gəlin belə təsəvvür edin. Bura 5 olsa, onda 5-in qarşısındakı 102 olmalıdır. Yenə də ortadakı kubun həm mənə baxan üzü 2-dir, həm də aşağı üzü 2. Bu da ola bilməz. Yaxşı, gəl düşünək 3-dür. Düşünək ki, bura 3-dür. Bura 3 olsa, onda 3-ün qarşısında duran üz 4 olmalıdır. Axı bir kubda 2 dənə 4 ola bilməz. Ona görə 3 də silinir cavab variantlarından. Və siz bura 4 fikirləşsəniz, bura 4-dürsə, onda aşağı üz kubun qarşılıqlı üzü 3 olur axı, 4-lə 3.
və kubun 4 ilə 3 qarşılıqlı üzüdürsə, axırıncı kubda necə onlar eyni anda göründü? Yəni bir-birinə yapışdı. Deməli 4 ola bilməz. Fikir verin, bir nömrəli kub üçün aşağı tərəfə heç bir rəqəm yerləşdirə bilmədim. Deməli C də səhvdir. İndi siz neyniyəcəksiniz? Elə bir-bir oturub hamısını hesablayacaqsınız, vaxtınız gedər axı. Xeyr, mənim hər zamanki kimi bir asan təklifim var. Yoldaşlar oturdum, bütün ehtimalları yazdım. Baxdım ki, 3 dənə bir-birinin yapışmış kubun eyni anda görünməsinin cəmi bir dənə ehtimalı var. Hansı ehtimal? Baxın, cütlüklər nə idi? 1 ilə 6 qarşılıqlı idi, 2 ilə 5, bir də 3 ilə 3 ilə 4, düzdürmü? Fikir verin, A-ya səhv cavab dedik. 1, bax, bu 2 dənə qarşılıqlı üzdən birini göstəriblər. 2, bu 2 dənə qarşılıqlı üzdən də birini göstəriblər. 3, bunlardan da birini göstəriblər. Hər cütlükdən birini göstərəndə səhv çıxır. Bax, B üçün də yoxlayaq. 1, bunu göstəriblər. 3, bunu göstəriblər. 5, bunu göstəriblər. Hər cütlükdən birini göstərəndə səhv çıxır. C üçün də baxın. 1, birinci cütlükdən. 2, ikinci cütlükdən. 4, sonuncu cütlükdən. Bu da səhvdir. Onda məntiqlə D də səhv olacaq. Çünki 6, 2 və 4. Onda cavab nə qaldı? E variantı. Ki verin 1, birinci cütlükdəndir. 2, ikinci cütlükdəndir. 5, üçüncü cütlükdən deyil. Bu variant düz variantdır. Bu keçərli qaydadır. Növbəti suallarda da düşsə tətbiq edə bilərsiniz. Bir neçə müəllimin izahına baxdım. Bununla bağlı demək olar ki, izah edə bilməmişdilər. Mənim fikrimcə, amma bu sual mənim izahımdan sonra imtahanlarda düşsə, hamı rahatlıqla yaza biləcək. Hamınıza uğurlar arzulayıram və inşallah imtahanda ürəyiniz istəyəndən də artıq nəticə göstərərsiniz. Salamat qalın.